Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini son sutka ərzində 50 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Ağ Ev 1915-ci ildə Osmanlı İmperiyasında ermənilərin kütləvi qətli barədə soyqırım termininden istifadə olunmasından imtina etdi. Bu barədə jurnalistlərə ABŞ prezidentinin rəsmi nümayəndəsi Erik Schulz bildirib. O, prezident Barack Obama niyə 2008-ci ildə prezident seçkisi kampaniyası zamanı genosid termininden istifadə etdi, amma indi bu termindən çəkinir. Sualına cavabında deyib ki, prezident və onun administrasiyasının başqa yüksək vəzifəli məmurları Osmanlı İmperiyasının son illərdə 1,5 milyon erməninin qətli barədə faktın araşdırılmasına ehtiyacı olduğunu deyiblər. Onun sözlərinə görə bu tarixə aid hadisədir və araşdırılmasına ehtiyac var. Biz 1915-ci ildə baş vermiş dəhşətli hadisələrə diqqəti yönəltmək üçün faktların tam, dürüst və ədalətli araşdırılmasını istəyirik. Güman edirik ki, bu bütün tərəflərin maraqlarına cavab verir. IŞİD terror təşkilatı Suriyada törətdikləri vəhşiliklər və qanlı terror aksiyaları barədə sosial şəbəkələrdə məlumatlar yayan gənci edam edib. Edam Suriyanın Hələb şəhərində gerçəkləşdirilib. Hələb şəhərinin sakini 21 yaşlı gənc Facebook və Twitter'da yaratdığı akkauntlar vasitəsilə IŞİD'in Suriyadakı qanlı əməlləri ilə bağlı xəbərlər, fotolar, videolar paylaşırdı. IŞİD gerçək həyatda olmayan adamların adlarına yaradılmış bu akkauntları işlədən şəxsi ötən ildən bəri axtarırdı. Çilidə Kalbuka vulkanının püskürməsi ilə bağlı fövqəladə vəziyyət rejimi elan edilib. Vulkandan qalxan tüstünün hündürlüyü 10 kilometrə çatır. Bu səbəbdən aviaşirkətlər uçuşları ləğv etməyə məcbur olublar. Hökumət vulkandan 20 kilometr radiusda yaşayan əhalini təxliyə edib. Ordu və polis qüvvələri əməliyyat hazırlıq vəziyyətinə gətirilib. İlkin ehtimallara görə 3500 nəfərə qədər insan öz evini tərk etməli olacaq. 50 ildən sonra ilk dəfə aktivləşən Kalbuka vulkanı artıq fəsadlar yaradıb.